Oturaq həyətimizdə yavaş yavaş söhbət edək. Həyətimizdə bu həftə. Salam, salam. Zəhmət olsun. Hə, soğan bir dəqiq. Sənin dilin qatdalandı. Sabirabad qarpızı. Sağ metrosa necə gedə bilərəm? Sətik cəhərdən ola bilmirəm. Özüm həkimli yoxmuşam, amma indi 6 ildir təcili yardımda da sürücü işləyirəm. Sən qadınlar, mən qandan qorxuram, o da ki, mənim ixtisasımla düz gəldi. Həyətimiz sabah saat 22-də. Çək, çək!